Səni sevmək günəşin altında sərin su içmək kimidir. Sızlada-sızlada axar ürəyinə. Səni sevmək sevginin özü kimidir. Yuxusuz gecələrdə gözlərinin ayla rəqsi kimi həzin və üzücü. Yetişməsini həsrətlə gözləyib budağından dərib ağzına atdığın gilas kimidir. Çox dadmağa çalışarsan mövsümü tez bitdiyi üçün. Səni sevmək, sənə toxunmağın imkansız olduğu halda yuxularında sənə sarılmaq kimidir. Sən susarkən səndən danışmaq üçün alışıb yanmaq kimidir səni sevmək. Çoban yastığı ləçəkləri bitib də, sevmir kəlməsində qalınca, yerdən gizlincə götürdüyün bir ləçəklə sevir demək kimidir səni sevmək. İmkansızı mümkün etmək kimi. Gecikmiş, ümidsiz sevgi kimidir səni sevmək. Yuxularında, xəyallarında çarə tapmaq kimi. Gəlmək bilməyən zəng kimi. İçi boş gəlmiş mesaj kimi. Ünvansız sevgi məktubu kimidir səni sevmək. Səni sevmək, səni tanımadan sevmək kimidir. Bilmədən, toxunmadan, boş baxan gözlərinə sevgi ilə baxmaq kimi. Səni sevmək, sevmədiyini bilə-bilə səni sevmək kimidir. Yayda dəniz kənarında şala sarılıb, qışda çöllərdə ayaqyalan gəzmək kimi. Səni sevmək ümidsizlik kimidir. Özünü aldatmaq, yalana inanmaq, tənbəllikdən soyuq yeməyi yağı ağzına yapışa-yapışa yemək kimidir. Platonik sevgi kimidir. Hava şarları kimi üstü rəngarəng, içi boş. Tanımadan sevmək kimi, tanımaq istəmədən elə boş-boşuna sevmək kimi. Səni sənə qısqanmaq kimi. Əslində səni sevmək elə sənin kimidir. Bəlkə də mənim kimi. Sənin kimi güclü, mənim kimi zərif.